15-21 iyun həftəlik bürclər yaxın əyləşin. Sabahınız xeyirli uğurlu olsun. Qoçlar və yüksələn qoçlarla başlayırıq. Həftənin ilk yarısından etibarən iş gördüyünüz insanlarla olan anlaşmalarınız, danışıqlarınız, görüşləriniz və qısa səyahətlər əsas gündəminizə çevriləcək. Özünüzü ifadə eləyəndə çox sürətli və səbirsiz olacaqsınız. Seçdiyiniz kəlmələrə və insanlarla söhbət edərkən səbirsizliyinizə diqqət edin. Həftənin ikinci yarısından etibarən əsas fikriniz, diqqət mərkəziniz ailəniz və yuvanız olacaq. Bəli, ailə içində olan bəzi məsələləri danışmalısınız və qısa vaxtda həll etməlisiniz. Evdə vaxt keçirmək və ailəvi bir söhbəti həll etmək üçün də əlinizdən gələni eləyəcəksiniz. Təhsil, yeni ərazilər, səyahət, yeni tanış olacağınız insanlar, yeni gəzəcəyiniz yerlər. Bu həftə hər şey özünüzdən asılı olacaq. Sürətli hərəkət edə bilərsiniz. Amma qərarları risk olmadan verin. Buğalarla davam edirik. Buğa və yüksələn buğalar bu həftə finansal mövzularda gəlirləriniz və büdcəniz ön planda olacaq. Yeni qazanc qapıları açılacaq və xərclərinizi balansına fikir verin. Həftə sonuna doğru münasibət qurduğunuz insanlarda sayı artacaq sanki. Bacı, qardaş, qohum, əqrəbə, yaxın dostlarla bir məclisdə görüşə bilərsiniz. Duyğusal və səmimi söhbətlər apara bilərsiniz və yaxud da keçmişdən olan bir insanın, bir partnyorun və bir sevginin yenidən zəngi və mesajı ola bilər. Xeyirli uğurlu olsun, rüzlü bərəkətli olsun inşallah. Bəli, ekiz və yüksələn ekizlərlə davam edirik. Sizin bilirsiniz ki, artıq bürcünüzün vaxtı bitir. Həftənin ilk günlərində hələ də bu enerjiniz üzərinizdədir. Özünüzü son dərəcə enerjili və qərarlı hiss eləyəcəksiniz. Həyatınızla bağlı önəmli qərarlar ala bilərsiniz. Önəmli qərarları alarkən də insanlarla münasibətlərə fikir verin. Həftə ortasından etibarən əsas diqqətini finansal olaraq maddi mövzulara yönəldəcəksən. Əziyyətlərin, əməklərin maddi qarşılığını almağa başladığın dövrdəsən. Amma xərclərini çox etmə. Sonra xərçəng və yüksələn xərçəklər həftə sonunda biraz səyahət, səfər və başqa ərazi dəyişikliyi ilə başlayacaqsınız. Bəlkə də yalnız qalıb ruhunuzu dincəltmək vaxtıdır. Gizli qalmış bir neçə mövzu ortaya çıxa bilər. Amma həftənin ikinci yarısında günəşin bürcünüzə keçməsilə birlikdə enerjiniz yüksələcək, tavan olacaq. Səhnədə olacaqsınız, özünüzü göstərə biləcəksiniz, ifadə edə biləcəksiniz. Həyatınızın ipləri əlinizdə olacaq. Doğum gününüz indidən mübarək, yəni qarşıdan gələn xərçənglərin doğum günlərini təbrik edirik həmçinin. Aslan və yüksələn aslanlar bazar ertəsi və ikinci günün sosial olaraq çevrəniz genişlənəcək. Dost qrupundan harası dəvət ala bilərsiniz. Planlarınız çox ön planda olacaq. Məşhursunuz, səhnədəsiniz sanki. Həftənin ikinci yarısından etibarən göy üzü sizə yavaşla, biraz dincəl deyəcək sanki. Biraz özünüzə çəkilin, lazımsa biraz meditasiya edin, biraz tək qalın, ruhunuzu dincəldin və özünüzlə bağlı ruhunuza bu çox yaxşı gələcək və biraz insanların tənqidindən dərs alsanız daha yaxşı olar. Qızlar və yüksələn qızlar, bu həftə başlayandan etibarən iş həyatınız, karyeranız, gələcəyə aid olan bütün hədəfləriniz ön plandadır və fikrinizdədir. Həm də ki, işlədiyiniz yerdə sizdən rəhbərlik, yaşca və vəzifəcə böyük olan insanlar həqiqətən görüşləriniz ola bilər və onlar sizin artıq fikirlərinizə qiymət verə bilərlər. Həftə davamında, həftə artıq ortasına dostlarınızla bağlı münasibətlər və yaxud da görüşləriniz ola bilər. Gələcək planlarınızı kimlər dəstəkləyirsə, o insanlarla səmimi dostluqlar quracaqsınız. Sosial olaraq ətrafınız genişlənir, amma hər kəs özünüz kimi bilməyin. Doğru düzgün, risksiz addımlar atın və risksiz münasibətlər qurun. Tərəzi və yüksələn tərəzilər, həftə başlayarkən hər bir həyat hadisəsinə baxış bucağınız təzələnəcək, fikirləriniz təzələnəcək. Artıq sanki xariclə bağlı bəzi əlaqələr, xəbərlər qura bilərsiniz. Səyahət planları indidən edə bilərsiniz. Çünki səyahət səfər gözlənir yaxın həftələr içində. Həftənin ikinci yarısından etibarən karyeranızda parlayacağınız bir dönəm başlayır. Sözünüzün deyiləcəyi bir dönəm başlayır. Toplum üzərində, toplum önündəki duruşunuz, özünüzü göstərmə, ifadə eləmək bacarığınız yüksələcək. Həqiqətən başarılarınız, uğurlarınız artıq sizə doğru gəlməyə başlayıb. Hamınız üçün xeyirli uğurlu olsun inşallah. Əqrəb və yüksələn əqrəblərlə davam edəcəm. Həftənin ilk yarısından etibarən ikili münasibət qurduğunuz, iş gördüyünüz bütün insanlarla sonra miras, pul, yatırım kimi krizli görsənən bir çox yerdə həqiqətən fürsət ayağınıza qədər gələcək. Həftənin birinci yarısında, daha doğrusu sakit, təmkinli və dostlarla və iş gördüyünüz insanlarla əlaqələr olacaq. Həftənin ikinci yarısında isə üzərinizdə biraz ağır enerji varsa, o da dağılacaq. Yeni yerlər kəşf edə bilərsiniz, təhsillə bağlı addımlar ata bilərsiniz, xaricdən gələn təhsil xəbərlərinə açıq ola bilərsiniz. Səyahət səfər üçün çox uğurlu həftədir.